Sizi sərhəd keçid məntəqəsindən xaricə buraxmayıblar və Baş Prokurorluq bununla bağlı məlumat yayıbdır. Necə qiymətləndirirsiniz? Sərhəd keçid məntəqəsində aeroportda mənə dedilər ki, uçuşuma qadağanı Baş Prokurorluq qoyub və mən bundan sonra Baş Prokurorluğa bir məktub yazdım, soruşdum ki, məni nə əsaslı ölkədən kənara buraxmırlar və çünki mənim hər hansı bir iltizam verdiyim yadıma gəlmir ölkədən çıxmamaq barədə və mənə də təqsirləndirilən şəxs qismində hansısa cinayət işində cəlb olunduğum və yaxud da ki, ölkədən çıxışıma qadağı qoyulduğu barədə heç bir məlumat verilməmişdi. Məni hər hansı bir istintaq hərəkətinə dəvət etməmişdilər və bundan bağlı mən bilmirəm ki, niyə görə mənim çıxışıma qadağa qoyulub. Dünən bu məktubu göndərdim, amma mən məktubu göndərəndən sonra jurnalistlərin sorğusuna cavab olaraq Baş Prokurorluğun sözçüsü bildirib ki, mən hansısa cinayət işində şahid qismində cəlb olunmuşam və mənim istintaq hərəkətlərində iştirakim vacib olduğu üçün məni ölkədən buraxmayıblar. Əslində bu tam qanunsuzdur, çünki birinci məndən iltizam alınmalıdır getməmək barədə. İkincisi də ki, mənə bir məlumat verilməlidir də ki, mən ölkədən buraxılmıram, əgər bu qanun edirsə. Amma əslində mən hüquqşünasla da, vəkilimlə də məsləhətləşdim. Vəkilim də mənə bildirdi ki, heç bir qanuna əsası yoxdur mənim ölkədən buraxılmamağımın. Və eyni zamanda mənə heç bir istintaq hərəkətinə də dəvət etməyiblər. Dünən də gözlədim, yəni xaricə getməli, 12-sində xaricə getmişdim, 12-sində, 13-ündə, 14-ündə. Bugün 14-ü də artıq gözlədim. Heç məni heç yerə dəvət eləmirlər. Prokurorluq məni heç yerə çağırmır. Belə çıxır ki, sadəcə ölkədən çıxmamağımı istəyiblər. Bəs sizi xaricə buraxmamalarının əsl səbəbi nədir? Mən güman edirəm ki, ümumiyyətlə bu son vaxtlar baş verən bu məhkəmə prosesi və s. onların hamısının səbəbi mənim Varşavada ATƏT İnsan Haqları bürosunun deməli toplantısında və Strasburqdakı fəaliyyətimdir. Yəni biz əslində biz Strasburqdakı tədbirdə də deyirdik ki, bundan əvvəl Strasburqda keçirilən tədbirdə kim iştirak eləyibsə hamısı ya ölkədən ya həbsdədir, ya da ölkədən çıxıb getməli olub həbs təhlükəsi qarşısında. Və güman var idi ki, mənim də başıma belə bir iş gələcək və elə Strasburqda da öyrəndik ki, məhkəməyə veriblər məndə. Amma ölkədən çıxışma qadağı qoyulması məhkəmə prosesi ilə bağlı deyil, məhkəmə tərəfindən qoyulmayıb. Bu, Baş Prokurorluq tərəfindən. Yəni, bütün məhkəməsi, agentləri, Baş Prokurorluğu, Milli Təhlükəsizlik Nazirliyi hamısı yığışıblar bir yerə koordinasiya olunmuş şəkildə Xədicə İsmayılovanı ölkədən buraxmamaq üçün tədbirlər görürlər. Amma sizin barənizdə Binəqədi rayon məhkəməsində böhtan və təhqir maddəsi ilə tam var. Aha. Yəni iddia qaldırılıb xüsusi tam qaydasında. Həbs ehtimalınız nə qədər real ola bilər? O, əslində qanuna qalsa, yəni, çünki o ittihamı irəli sürüblər, məni məhkəməyə veriblər, amma bircə dənə də sübutu yoxdur. İndi prokurorluq, məhkəmə və s. hamısı yığışıblar bir yerə, o iddiaçıya kömək edirlər ki, o sübut toplasın. Sübut da toplaya bilmirlər, çünki sübut əslində yoxdur. O sübutları düzəltməklə məşğuldurlar, hamısı bir yerdə. Bax, o məhkəmə də kömək edir o adama, prokurorluq da kömək edir və Milli Təhlükəsizlik Nazirliyi də əlindən gələn edir. Hamısı bir yerdə yığışıblar, mənim əleyhimə sübutlar düzəltməklə məşğuldurlar. Və bu sübutları düzəltməyəcəklər, yəni saxta sübutlar da əlbəttə ki, məni həbs cəzası verə bilərlər. İndiyə kimi həbs olunanların hansını qanunla, sübutla həbs eləyiblər ki, mən də gözləyim ki, mənim üçün də sübut və qanun gözləsinlər. Ona görə yəni hər şey mümkündür, əlbəttə ki, mümkündür. Və mənə də xəbərdarlıq edilmişdi zaten ki, mən ölkəyə gələcəm, məni də həbs eləyəcəklər. Mən buna baxmayaraq gəlmişəm, hazıram. Yəni bu nəticəyə də hazıram. Bir neçə il qabaqdan sizinlə bağlı bu məsələlərə rəhbərlik edənlərə nə deyərdiniz, nə sözümüz var? Əgər güman edirlərsə ki, məni hansısa şəkildə bu addımlarla və yaxud bir başqa addımlarla susdura biləcəklər, yox, susdura bilməyəcəklər. Çünki, bilmirəm, bəlkə hökumət başqa cür addımlar atsaydı, yəni mənə qarşı tədbirlərinin ardıcıllığını fərqli düşünsəydi, mənə qarşı edə biləcəkləri ən pis şeyi artıq ediblər.
Və nə edə bilərlər ki, həbs eləyəcəklər olsun, işkəncə verəcəklər olsun, yəni öldürəcəklər yaxşı. Yəni mən bir adamın keçə biləcəyi ən çətin sınaqdan keçmişəm artıq. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Azərbaycanın xarici donorlara ehtiyacının olmadığını bildirib, xüsusilə hüquq islahatları sahəsində və korrupsiyaya qarşı mübarizə sahəsində xarici donorlara ehtiyacın olmadığını deyibdir. Münasibətiniz necədir? Mən elə gəlir ki, Azərbaycan hökumətinin nümayəndələri və Azərbaycan hökumətinin mövqeyini ifadə edən deputatlar bir balaca lüğətlərinə düzəliş eləməlidirlər. Onlar Azərbaycan deyəndə adətən Azərbaycan hökumətini nəzərdə tuturlar, hakim partiyanı nəzərdə tuturlar, hakim ailəni nəzərdə tuturlar. Amma Azərbaycan deyirlər, elə çıxır ki, xalqı da nəzərdə tuturlar. Bu məntiqi başa düşürəm hardan qaynaqlanır. Bu məntiq ondan qaynaqlanır ki, ölkəni öz mal mülkləri hesab edirlər. Elə hesab edirlər ki, ölkə onlarındır və ölkə onlar deməkdir. Amma bu belə deyil, ölkə onlardan ibarət deyil, ölkə xalqdan ibarətdir və xalq korrupsiyadan, hüquqsuzluqdan əziyyət çəkir. Əlbəttə ki, hüquqi islahatlar da lazımdır, bu islahatların öyrənilməsi də lazımdır, bu islahatların aparılmasına yardım da lazımdır və bu daxili imkanlarla edilsəydi, əlbəttə ki, xarici donorlara ehtiyac olmazdı. Amma daxili imkanlar bu islahatların nəinki aparılmasına, onların qarşısının alınmasına yönəlib. Daxili imkanlar ona yönəlib ki, jurnalistlər yerli media korrupsiya əleyhinə araşdırmalar aparmasın. Bütün dövlət aparatı ona yönəlib ki, jurnalistlər susturulsun, onlar iştirak eləməsinlər, vətəndaş cəmiyyəti zərərsizləşdirilsin, onlar korrupsiya ilə mübarizə aparmasınlar, hüquqi islahatlar tələb eləməsinlər. Və üstəlik də deyirlər ki, xaricdən də yardım olmasın. Mən təklif edirəm ki, Azərbaycan hökuməti qərar versin, desin ki, biz daha Avropa istəmirik, Avropanın bir parçası olmaq istəmirik. Desinlər ki, biz ümumiyyətlə istəyirik ki, Şimali Koreya yolunu tutaq. Yolumuz Şimali Koreya yoludur. Qoy Əli Hüseynli birbaşa bunu desin açıq şəkildə. Desin ki, yolumuz Şimali Koreya yoludur və biz Kim Chen İlin qarşımıza qoyduğu direktivlər əsasında Şimali Koreya yolunda davam edirik. Desinlər də bunu, etiraf eləsinlər biz də bilək işimizi.